Prezident İlham Əliyev oktyabrın 8-də Amerika Birləşmiş Ştatları Etnik Anlaşma Fondunun prezidenti Mark Schneier-ı qəbul edib. Mark Schneier prezident İlham Əliyev ilə Bakıda və ABŞ-da keçirdikləri görüşləri məmnunluqla xatırladı. Söhbət zamanı Azərbaycanda müxtəlif xalqların və etnik qrupların, o cümlədən Yahudi icması nümayəndələrinin dinç yanaşı və əminamanlıq şəraitində yaşamaları üçün hər cür şəraitin yaradıldığı qeyd olundu. Onların Azərbaycan ictimai həyatında fəal iştirak etdiyi vurğulandı. Görüşdə Azərbaycanla Amerika Birləşmiş Ştatları arasında ikitərəfli münasibətlərin uğurla inkişaf etdiyi bildirildi. ABŞ Etnik Anlaşma Fondunun bu işə töhfə verdiyi qeyd olundu.